Salam, əzməktəbli dostlar və məni izləyən valideynlər. Bugün biz yeni bir bölməyə başlayırıq. Bölməmizin adı Vətənim Azərbaycandır. Vətən deyərkən ağımıza ilk ara gəlir. Əlbəttə ki, Azərbaycan gəlir. Niyə? Çünki vətən insanın doğulub boya başa çatdığı yerdir. Biz Azərbaycanda doğulmuşuq və bu ölkənin, bu vətənin suyundan, nemətlərlə, çörəyindən yeyib böyümüşük. Və Azərbaycanın müxtəlif gözəllikləri ilə məşhur olan rayon və şəhərləri var. Və bizim paytaxtımız haradır? Bakı şəhəri, yəni Azərbaycanın paytaxtı Bakı şəhəridir. Bakı müxtəlif gəzməli, görməli yerləri ilə, abidələri ilə məşhurdur. Məsələn, gördüyümüz Heydər Əliyev mərkəzi Bakı şəhərində yerləşir ki, çox gözəl memarlıq nümunəsidir. Həmçinin Qız Qalası, Dəniz Kənarı, Park insanların dincəlməyi çox sevdiyi yerlərdən biridir. Həmçinin Azərbaycanın elə bölgələri var ki, həmin bölgələr turizm ilə məşğuldur. Məsəl üçün Qəbələ, İsmayıllı, Lirik və həmçinin işğaldan azad olunan bölgələrimiz var ki, Zəngilan, Qubadlı, Kəlbəcər və s. bölgələrimiz öz səfalı təbiəti ilə məşğuldur. Məsələn, Sabirabad deyərkən ağlımız ilkinə gəlir. Sabirabad qarpızı gəlir, çünki Sabirabad qarpızı ilə məşhurdur. Bəs Göyçay deyərkən, Göyçay narı ilə məşhurdur. Və məni izləyən əziz dostlar, bəs siz hansı bölgədənsiniz? Siz Azərbaycanın hansı rayonundan və ya şəhərindənsiniz? Bunu şərhlərdə qeyd edə bilərsiniz. İndisə gəlin keçək mövzumuza. Bəli, biz birinci fəslimiz vətən nədir? Fəslidir və artıq biz bildik ki, vətən haradır. Vətən o yerdir ki, insan orada özünü azad hiss edir. Məsələn, deyək ki, biz bir başqa ölkəyə getmişik, qonaq getmişik və biz hara gəlmək istəyirik tez öz vətənimizə. Niyə? Çünki biz bu vətəndə azadıq. Biz bu vətəndə özümüzü daha sərbəst hiss edirik. Bu vətənin küçələri bizim üçün doğma və əzizdir. Bu vətənin küçələri bizi evimizə tərəf götürür. Bəli, gəlin tapşırıq B-yə baxaq. Şəkillərə baxın və gördüklərinizi müqayisə edin. Sizcə balıqlar üçün akvaryum yoxsa dənizlər doğmadır? Bəli, balıqlar üçün dənizlər doğma yerdir. Niyə? Çünki balıqlar dənizlərdə daha azadlar, daha sərbəstlər, daha uzaq yerlərə üzə bilirlər. Həmçinin dənizlər daha böyük və genişdir. Akvaryum isə daşına bilən bir əşyadır. Quşlar əlbəttə ki, qəfəsdə yox, səmada azaddırlar. Yəni, quşların doğma məkanı səmadır. Onlar qəfəsdə sanki həbs olunmuş kimi edirlər. Elə həbs olunmuş kimi deyirlər, elə həbs olunurlar qəfəsdə. Çünki onlar üçün azad yer səmadır. Bəli, gəlin biz şeirimizə baxaq. Şeirimizə başlamadan əvvəl gəlin biz burada vermiş təsvirə baxaq. Biz nə görürük? Təbiət görürük. Təbiətin qoynunda bir çoban ağacın altında oturub, qoyunlar quzular üçün tütək çalır. Arılar pətəklərinin yanında, quşlar səmada, çiçəklər isə çəmənlikdədir. Və bizim şeirimizin adı Ən Gözəl Yer şeiridir. Gəlin baxaq. Görürük ki, şeir iki bənddən ibarətdir. Şeirin adı Ən Gözəl Yerdir. İndisə diqqətlə qulaq asın. Çünki buradakı sözlər, fikirlər bizə lazım olacaq. Həm burada, həm iş dəftərində. Təbiətə baxaraq, belə sual verdim mən. Ən gözəl yer haradır bu dünyada görəsən? Ağac dedi torpaqdır. Quzu dedi çəməndir. Yarpaq dedi budaqdır. İnsan dedi vətəndir. Bəli, bu gözəl şeirin mədifi Rafiq Yusifoğludur. Bəs yaxşı, sizcə ağac nə üçün dedi onun üçün ən gözəl yer torpaqdır? Çünki əgər torpaq olmasa, ağac yaşamaz. Ağaca güc verən torpaqdır, çünki ağacın kökləri torpağın altındadır. Quzu dedi çəməndir. Niyə? Çünki onlar çəmənlikdə otluyurlar, oynayırlar. Bəs yarpaq niyə dedi budaqdır? Yarpaq üçün ona görə ən gözəl yer budaq sayılır ki, onlar budaqda yaşılırlar. Budaqdan ayrılıb yerə düşəndə saralırlar, solurlar. Yəni, öz vətənlərindən ayrılanda saralıb solurlar. İnsan dedi
vətəndir. Bəli, niyə? Çünki biraz əvvəl dediyim kimi biz öz vətənimizdə azadıq. Bəs yaxşı, sizcə? Arı, quş, kəpənək nə deyərdi? Bəs bunlar üçün ən gözəl məkan, ən gözəl yer haradır? Bəli, arı deyər, arı dedi pətəkdir. Quş dedi səmadır. Kəpənək dedi çəməndir. Bəli, onlar üçün ən gözəl yerlərin də adını öyrəndik. İndi isə iş dəftərimizə baxaq. Bəli, iş dəftərinə baxırıq, deyək ki, ən gözəl yer şeirinə əsasən uyğun sözləri birləşdir. Biz biraz əvvəl bildik ki, quzu üçün ən gözəl yer haradır? Çəməndir. Yarpaq üçün ən gözəl yer haradır? Budaqdır. Digərlərini də özünüz birləşdirin. Tapşırıq B-yə baxaq. Nümunədə verilmiş sözlər arasındakı əlaqəni müəyyən et. Bəli, nümunə nədir? Baxın, burada verilib nümunə bizə yol göstərir. Və biz nümunədəki kimi sözlərin arasındakı əlaqəni müəyyənləşdirib, aşağıdakı sözləri də həmin nümunəyə uyğun yerinə yetirəcəyik. Toyuq, hin. Bu nə deməkdir? Bunların arasında nə əlaqə var? Bəli, toyuqlar harada yaşayır? Hində yaşayır. Bəs yaxşı. İnsanlar da yaşayır. İnsan evdə yaşayır. Bəs quşlar da yaşayır. Budaqda yaşayır. Biz buna yuvada deyə bilərik uşaqlar, budaqda deyə bilərik, ağacda deyə bilərik. Yəni, hər üçünü yaslanır. Məsəl üçün, mənim şagirdlərim yazsa, mən hər üçünü qəbul edərəm. Çünki quşlar yuvada yaşayır. Yuva hər zaman daha doğrusu daha çox harda olur? Ağacın budaqlarında olur. Yəni, hər bir halda əgər uşağın bir fikir varsa, məncə onu dəyərləndirmək lazımdır. Budaq deyirsə, deməli, uşaqlar cizgi filmlərdə quşların yerini budaq görüblər, ağac görüblər. Tapşırıq C-yə baxaq, burada deyək ki, hansı ad bildirən sözlər yer mənası bildirir. Deməli, biz bilirik ki, ad bildirən sözlər kim, nə, hara suallarına cavab verir. Və yer mənası bildirən sözlər hansı suala cavab verəcək? Hara sualına cavab verməlidir. Lakin elə sözlərimiz var ki, həmçinin onlarda yer, məkan anlayışı da olur. Məsəl üçün, dağ. Nə dağ deyilir? Lakin dağlarda belə bir məkan anlayışı var. Əgər desək ki, dağ keçisi harada yaşayır? Deyəcəyik, dağda. Deməli, dağ məkan bildirir. Qar nə qar? Qar məkan bildirir. Çünki qarda bir məkan, yer anlayışı yoxdur. Qarda nəsə bir şey yaşayır? Yox. Dəniz yer mənasını bildirir. Niyə? Çünki dənizdə balıqlar, müxtəlif su canlıları yaşayır. Qəfəs. Qəfəs və akvarium sözünü biz nə üçün bu qrupa əlavə eləməyəcəyik? Çünki qəfəs və akvarium daşına bilən əşyalar qrupuna aid olur. Ona görə də biz onu yer mənasında götürməyəcəyik. Quş, bəli, quş məkan yer bildirmir. Çünki quşda nəsə yaşayır, yox. Deməli, quş yer bildirmir. Bəli, göl məkan bildirəcək. Niyə? Çünki göl, məsəl üçün, elə balıqlar var ki, onların evi göldür. Deməli, göl balıqların evi sayılır. Yəni, yer mənası bildirir. Xizək. Bəli, xizək əşya bilir. Yəni, xizəkdə nəsə yaşayır, əlbəttə ki, xeyr. Balıq, bəli, balıq da yer bildirmir. Ailədə yer bildirmir, çəmənlik və şəhər isə yer mənasını bildirir. Diqqətinizə görə təşəkkür edirəm.